Yelkən idmanı üzrə yeniyetmələr arasında Türkiyənin Bodrum şəhərində keçirilən beynəlxalq yarışda Azərbaycanın iki idmançısı medal qazanıb. Oxuaz xəbər verir ki, Azərbaycan, Türkiyə, Rusiya və Ukrayna yelkənçilərinin iştirakı ilə 3 gün ərzində 8 yarış keçirilib. Ayla Babayeva qadınlar qrupunda birinci, Murad İsmail kiçik yaş qrupunda ikinci yerə layiq görülüb. Qeyd edək ki, bu yarış martda Türkiyədə təşkil olunacaq beynəlxalq yarışlara və İtaliyanın Garda gölündə keçiriləcək dünya çempionatına, Portuqaliyada baş tutacaq Avropa çempionatına hazırlıq məqsədi daşıyırdı.